Hörmətli kanal izləyicilərimiz, Masazır qəsəbəsində ikinci Araz marketin arxa hissəsində gördüyünüz bu yol asfalt yoldur. Kanalizasiya sistemi var. Gördüyünüz kimi bu evdir. Bu evin iki yolu var. Biri asfalt, biri isə torpaq yoldur. Əsas yola çox yaxındır. 1.1 sot torpaq sahəsində. Gördüyünüz kimi 3 otaqlı ümumi sahəsi 130 kvadrat olan 3 otaqlı 6 qaraj. Qaraj hissədən içəriyə girdikdə isə 2 otaq var orada. Ümumilikdə 5 otaqlı belə bir həyət evi satışa çıxmışdı həyət evimiz. Ya yarı təmirlidir, şəxsi tikilidir. Satıcı özü üçün tikmişdi, sadəcə müəyyən səbəblərə görə satılır. Gördüyünüz kimi ev zabordan aralıdır, kifayət qədər aralıq var. Qaz, su, işıq daimidir, kupçası var, torpağın. Gördüyünüz kimi bura qaraj. Burada qarşıda iki otaq var. Necə qalxaq mənzilin daxiləsi tanış edim. Gördüyünüz kimi yerin dikti vurulub. Girərkən belə bir hol. Gördüyünüz kimi çornu folu dikləndi. Burası isə mətbəxtdir. Mətbəxtin pəncərəsi yola baxır. Girərkən qarşıdakı böyük yataq otağıdır. Hatırladım ki, bu evin pəncərələrinin qarşısında heç bir maniyə yoxdur. Bura orta ölçüdə ikinci yataq otağıdır. Kifayət qədər hündürlük var. Otağında pəncərəsi arxa yola baxır, asfalt yola. Sol tərəfdə belə bir sanitar qovşaq və irəlidə belə bir böyük zalı var. Zalında pəncərəsi həyətə baxır. Bir də xatırlatma edirəm ki, qaz, su, işıq daimidir. 1.1 sot torpaq sahəsindədir, kupçalıdır. Əsas yola çox yaxındır. Bu həyət evi ilə bağlı ətraflı məlumat almaq istəyirsinizsə bizimlə əlaqə saxlayın, kanalımıza abunə olun və bizi izləməkdə davam edin.